Beynin onun içində gözlənən hava proqnozu açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən iş xəbərə verilən xəbərə görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişən bucaq olacağı, ara bir tutacağı, əsasən yağmursuz keçəcəyi gözlənir. Lakin gecə və səhər bəzi yerlərdə az ciskinli olacağı ehtimalı var. Mülayim cənub küləyi çəkəcək. Havanın temperaturu gecə 8-11 dərəcə isti, gündüz 14-16 dərəcə istil olacaq. Atmosfer təzyiqi 764 mm cıvəltunundan 758 mm cıvəltununa enəcək. Nisbi tutbət 65-75% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə havanın aralıq yağıntılı olacağı gözlənir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, şimşək çaxacağı, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gündüz yağışıntda fasilə olacaq. Bəzi yerlərdə aralıq duman müşahidə olunacaq. Qəpfləri bəzi yerlərdə aralıq düzlənəcək.